Ramazan günüdür, inşallah dua eləyəcəm, amin deyir. Allah sənə and verirəm Ramazan ayının hörmətinə, izzətinə. Bizi bu Ramazan ayının oruç tutanlardan qərar ver. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə, izzətinə. Xəstəliyə yoluxan xəstələrə şifa ver. Evdə yatan xəstələrə şifa ver. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə, izzətinə. Kasıbları, yetimləri, fəqirləri sevindir. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə, izzətinə. Borcu olanları borcun qaytarmağı onlara kömək elə. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə, izzətinə. Qəribdə olanlarımızı özün pənahında saxla. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə. Əsgərlərimizi qoru, qazilərimizə şifa ver. Şəhidlərimizi rəhmət elə, İmam Hüseyn ağı ilə qonaq qərar ver, ailələrinə səbir ver. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə bütün dualarımızı, ibadətlərimizi, tutduğumuz orucları qəbul elə. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə körpələri qoru. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə cavanlarımızı qoru. İlahi sənə and verirəm Ramazan ayının hörmətinə yaşlılarımızı qoru. Bütün dualarımızı qəbul eləsin Allah Taala. Amin.